İcazə verin, mən Neymət Məhərrəmli söhbətimin ikincisini sizə təqdim edeyim. Bəyənmə, paylaşma yaddan çıxmasın, xahiş edirəm. Lütfən. Yəni damarında kişi qan axırsa, o insan onu təsdiq edər. Danışar, o insan qardaşının üzünə durdu, o insan. Mən nə deyə bilərəm ki, müəllim sizə? Görünür. Bildiniz də, söhbətimiz İlham bəy orada qalmışdı ki, söhbət gedirdi Anardan. Anar Allahverdiyev. Şahın kişinin oğlu da, səhv demirəm adını. Düz, düz, düz. Deməli, üzləşmə gedirəsən vətənilər. Yadınıza salım, o birinci sizə burada qurtarmışdı. Neymət Məhərrəmovu gətirirlər Tərtər hərbi prokurorluğuna. Burada deyəsən müstəndiq Elçin Əliyev kimdir? Gətirir Anar Allahverdiyev, qoyur bu uşağın üzünə. Uşaq deyəndə ki, qurqadasın var bu Neymətin. Əcdadı bu. Kişi adamdır. Ləyəqətdə oğlandı. Mən şəxsən kız olsaydım, Neymət Məhərrəmova arvad olmaq üçün dünyanın bütün qadından zəhləb öldürərdim. Belə kişidir. Belə ləyəqətdə oğlandı. İçində kişilik və qururu var, onu biləsiniz. Ya belə oğlandı. Buradan da müraciət edirəm. Hər halda ailəsində problem var, mən çox yalvardım ki, lazımdır gəlin, mən də adam göndərim, gedək yalvaraq, bu ailənin dağılmasına qoymayaq. Amma Allah lənət eləsin bu hadisəni törədənlərə. Bir çox ailələrdə problem yaradıblar. Bir şey verin. Gətirirlər, ana dirəni bunun üzünə. Nə desə yaxşıdır? Deyir ki, Neymətin bir qırmızı çeşkası var idi. O ilə biz silah taşıyırdıq detralını. Orada bizim söhbətimiz o yerdə qutardı ki, bu dedi ki, o belə çoğu ifadə işlədi ki, o qardaşın da özündür bana. Mən də ondan soruşdum ki, bəs gəlib bir gün etiraf eləsə necə? Orada qalmışdıq, indi oradan davam edirik, buyurun. İradəsi zəifdir da, indi ana danışar, inşallah danışar, darıxmasa, davam edir. Yəni, orada yəni bəzi insanlar var idi, nə olsun, bizdən də iradəsi zəif oğlanlar var idi, zatı öldü, öldü dedi eləməmişim. Yəni bu, nə demək olar, bu insan mənə ailəmlə başladı, Elçin mənə dedi, gedirik sənin ailəvi şey eləməyə, harada qalsan, dedim, filan yerdə qalam, filan yerdə qalam. Mən də üzr istəyirəm, ailəmlə Tərtərdə qalırdım. Yəni, mənə dedilər ki, gedib sənin ailənin içindən nəsi sənətlər var, onu taparıq. Yəni, ailəvə araşdırma apararaq da. Yəni, mənə belə, mən dedim ki, nə araşdırma, nə aparasızsa mənlə aparın da. Mən bu ailəmdə heç bir, yəni günahım, mənim günahım yoxdur. Mənim günahım olsa, deyərəm ki, günahım var da. Mən ailəmlə niyə Eşdirsiniz də dostlar, İlham bəy, bax, Neymət bəy də ailəsi ilə imtihana çəkmək istəyirlər, bax, binamız alçaqlar, adamın göyə ailəsini də qatmaq istəyirlər bu hadisələrə və bir çox evlərdə bunu eləyiblər, sadəcə olaraq Neymət imkan verməyib. Diqqətlə qurağısını izləyin, görün Neymətin başına daha nələr gəlib. Ağa çəkirsən, buna baxmayaraq, bunlar bu insanlar başlayırdı yenə gelinmək. Deməyə. Bu, nəsə, Anar mənə belə deyəndən sonra, bunlar mənim ailəmiz adımı gətirmədilər. Min şükür olsun ki, mənim ailəm məndən, həmən vaxtı məndən qarşılaşdırmadılar. Onun gecə vaxtı idi, artıq mənim ailəm yox idi orada. Ailəm artıq getmişdi. Buna baxmayaraq, mənim gecə vaxtı idi. Təzdən gəldik Bərdəyə, həbsxanaya Bərdədə Dizbat deyilən bir yer var idi. 051 nömrəli hərbistənin yanında, tərkibində. Ora gəldi, orada bizi saxladılar. Yenə sabahsı günü məni yenə gətirdilər bura. Bura gətirdilər, mənim ayağım yenə pis gündə idi, ayaqlarım şiş, ən çox sol ayağımı yandırmışdılar deyə. Cümşüt mənim sol ayağımı dəhşət yandırmışdı, ayağım çox şişmişdi. Mən buna baxmayaraq, fürsət tapdım bir dəqiqənin içində, bir dəqiqənin içində mən qaçdım. Neyə nədir? Kalidor deyilən yer var idi, kalidor deyilən yer var idi. Kalidordan ayna adlı prokaturanın işçiləri aynası kalidor tərəfə baxırdı. Ola ki, elə bir ki, jalüsü atmışdılar içəri tərəfdən, çöl görsənmirdi. Mən
pəncərədə reşotka var idi. Reşotkaya əlimi atdım, kondisioner var idi. Bir hasar o bir 7-8 metr olardı da beləcə. Reşotkaya çıxdım, reşotkadan kondisionerə dəmirdən tutdum, dəmirdən də hoppandım hasara. Hasardan hoppandım. Tutdum hasardan, oradan istəməz prokaturanın içində 7-8 metr görsənirsə, aşağı hissədə çöl tərəfə, əkinlik bir sahə idi. Tərtərin elə ki, bağlı bir sahəsi idi. Məhlə idi. Məhləyə hoppandım. 100 metr qaçmışdım, dedilər, tustaq qaçdı. Buna baxmayaraq, məni mühafizəyə aldılar, hamısı məni oradan tutdular, gətirdilər. O tərtər millət də oradan çığırdı ki, ey, niyə edirsiniz? Çığırdı hamısı ki, eləməyin, camatı niyə qırırsınız, elə belə. Tərtər millət, mənim şəxsi eləb ki, tərtər vətəndaşlarından aramda 70-80 metr məsafə qalmışdı. Çünki mən qaça bilmədim. 100 metr qaçmışam, qaça bilmədim. Ayağım çox şişmişdi deyə, yəni mən dinləmirdilər deyə, mən ona görə qaçmışdım. Mənim boynuma qoymaq istəyirlər ki, çeşqa ilə mən metri, Allah verdiyə bana üzümə dururdu ki, çeşqa ilə mən məhərim o nemətlə olan yerə keçmişəm. Ona görə mən qaçdım oradan. Məni, ona baxmayaraq, mənə mühafizə aldılar, mənə tutdular, məni oradan sürütlədilər, düz gətdilər hətta tərtər prokurorluğuna yenə. Tərtər prokurorluğuna gətirdilər məni, başladılar orada mənə döydülər, eldədilər. Bir dənə qrajdanski formada. Bir balaca boy şəxs mənə yaxınlaşdı. Mən də bununla, oju məni döyürlər deyirdə, hərəsi bir təbib bu. Bir balaca boy qrajdanskda arıq mənə bir nəfər dedi, niyə qaçırsan? Dedim ki, nəlmə, hərəsi bir tərəfdən bir şey deyirdə, sən bir yandan bir söz desən, o bir yandan bir söz desən, prokuraturanın bir dənə cavan oğlan var idi. Cavan oğlan idi, bəlkə də yaşda məndən də balaca idi. Bəlkə də. Mənə təbib vurdu, təpik vurdum müəllim Xayan Ahiyyəmə, dedi ki, sən tanıyırsan mı ki, o adamı sən onunla, sənlə danışırsan? Dedim, yox, mən burada heç kim tanımıram, mənim üçün nəfər var, hərəz bir tərəfdən döyüş üstə, onun üstə. Buna baxmayaraq, bu adam dedi ki, yəni bu insan, yəni sən tanımırsan, amma bu insan bizim böyüğümüzdür, onunla normal danış. Mən o insanın belə şəkilini görsəm, bəlkə də tanıyaram, amma təxmini hiss edirəm ki, yəqin ki, o da prokuraturanın işçisi ola bilərdi. Çünki orada, yəni, mən o insanla elə danışdım. O adamları sən, o adamları üzdən görsən, tanıya bilərsən mi ki, o bula mənə döyənlər? O prokuraturanın işçilərini şəxsən mən üzdən görsəm, tanıyarım. Davam edə. Bu insan buna baxmayaraq, məni yenə bu elçin gülə-gülə danışır ki, Nemət boynuva al, yoxsa sənin ailən gətirəcək. Mən də qalmışam çıxılmaz vəziyyətdə, dəhal olmuşam da. Mənim ailəmin kimi var idi ki, ailəm bir dənə orada mən varam. Vəssalam, başqa məndən başqa heç kim yox idi. Bu, məni götürdülər, apardılar təzizdən presə. Məni apardılar, döydülər, elədilər. Təzizdən yenə Leytan Mikailovun əlinə keçdim. Başladı bu insan mənə nəyi var döyməyə, Əli Velçin başladı bir yandan döyməyə, eləməyə. Bu insanlar dayanmadı, ancaq işgəncə verirdi. Ən çox da Leytan Mikailov mənim topuğuma bu plastik deyilən bir boru var idi, Qurban müəllim. Bizi məni plastiklə döyürdülər, o şlang idi də, yəni bu çox bərk idi. Ancaq vururdu, topuğuma vururdu ki, yan boynu. Amma sifət nahiyəmdə elə bir sadəcə olaraq ilk dəfə mənim sifət nahiyəmə cümşüt vurmuşdu. Elə qaşqa nahiyəmə vurubdu, burada görsənir, çapığı var. Misalı olsun, çəkilişiniz gələndə açıq aydın mən bəzi yerlərində izlər var, hamısını göstərərəm. Bu insan buna baxmayaraq məni başlayırdı, yəni, ancaq işgəncə verməyə, ancaq işgəncə verməyə. Bunun əlindən qutarırdım, bubisi gəlirdi. Yəni orada mənə 700 nömrəli hərbi hissənin komandiri şəxsən 703 nömrəli kəşfiyyatın əsgərlərin kəşfiyyatçılarına Teymur Məmmədov özü döydürüb məni. Teymur Məmmədov da ki, buradan tanıyıram ki, o bizim hərbi hissə komandirimiz. Zəfələrlə bizim sıralarımızın başında olubdur. Bizə, yəni, tabur bölmələrimizə gəlib, taburlarımıza gəlib, oradan tanıyıram. Niyə bəs, sən eşitməmirsən bu
bilmirsən, Teymur Məmmədova mən eşitdiyimə görə təzə vəzifə verirlər, böyüdüblər vəzifəsini. Böyüdəcəklər də, bir-bir adam döydü, öldürdü, bizi yarcan elədi, puta qalmışam, yarcan, nə işim var, nə gücüm var, evində heç ailəmi saxlaya bilmirəm. Əsəb yerində deyil, adam hər bir şeyini itirir getdikcə. Yəni, bizə elə bir şey eləyiblər ki, yəni, necə deyim, elə ailəmizi belə itiririk. Ağlımız üstümüzdə deyil ücümüzün. Darıxma, müalicə olunacaq, salmanız, rehabilitəcə mütləq kursu keçəcəksiniz. Sonra nə baş verdi orada? Bəs necə xilas oldun sən orada? Teymur Məmmədov sadəcə olaraq heç nə məni döydürdürürdü. Bu 703 nömrəli hərbi hissənin kəşfiyyat bölümündən tanıdığım uşaqlar var idi. Yəni onlara məni döydürürdü. Orada bir dənə baləcə boy maxı var idi. Tərtərin Sarov kəndindən idi. Sarovdan. Kök maxı idi. Bu mənə dedi ki, Məhərrəmov görürsən, Qaranol 7 sürməklə deyil. Vax, gələr, əlmin axıda düşərsən, səni burada çabaladaram. Süleymanov var idi, Maxi Süleymanov. Balaca boy. Maxi Süleymanov? Bu mənə başladı. Hə, Maxi Süleymanov. Hə. Bu insan mənə başladı, işgəncə verir. O Tərtərin hansı kəndindəndir o? Sarov kəndindən. Nə? Balaca boy mu? Sarov kəndi. Sarov? Sarov, o. Sarov, of, Sarov kəndi. Bu insan buna baxmayaraq, qurban müəllim, başladı mənə döyməyə, maxıya gözümü bağladı. Bu insan, məni döyməmişdən qabaq, mənim gözümü açmışdı ki, mənə bu sözləri dedi ki, yəni qaran ol yedi sürməklə deyil, görürsən, hər bir şey haqq ədalət yerini tapır mənə dedi. Dedim ki, mən nə eləmişəm, bir də hər bir şeyə boynu var, yaxşı olacaq, sən bunu 07-ni haradan almışsan? Qaran 07 sürürsən, təzə 07 sürürsən, yəni haradan alsan, istədiyin vaxtda dedi, kafelərə gelirsiniz, yiyirsən, içirsən deyil. Dedim, mən xidmətimi eləyirəm, maaşım da ki, 1000 manat maaşımdır, yəni lazım olanda gedib kafədə oturub çürəyimizi deyər, burada nə var? Buna baxmayaraq, o insan mənə top verdi, mənə gözümü bağladı, mənə şikəncələr verməyə, mənə sinə nahiyyəmə başlayırdı, döş nahiyyəmdən məni kəlpətinlə dartırdı ki, yəni boynuva al da, bunları boynuva al ki, səni sağ sallamaq buraxa. Kəlpətinlə ətu çəkirdi? Hə, ətmi çəkirdi, bəli, kəlpətinlə ətmi çəkirdi. İzləri qalıb mı onun? Yox, onların izləri... Dostlar, əsə vətənlər, diqqətlə qulaq asın. Bilirsiniz, bu işkəncə deyil bu. Normal adam necə qarşısında diri insanı qoyub, onun kəlbətinlə ətini çəkir, yararı ki onu. Danışsın, nəsə desin. Sübutun varsa, sənə sübutu qoyursan, deyirsən, bu sənə barmağızı, bu sənə səsin, bu sənə telefon nömrəm, sənə görüntü məsələ bitdi, getdi, adım danışmasın. Mən həmişə bu sözü deyirəm, deyirsən, çoğudan hələ başa düşmür. Uşunəstərəm ki, bir sual verim mən. Deməli, İlham bəy, beləsə biləyək ki, adam ölüb, yəni cinayətkar ölüb, biliriz, cinayəti törədirib, ölüb ölüb. Siz bir kriminalist kimi, belə bir cinayət açıla bilər yoxsa yox, İlham bəy, açılmalı yoxsa yox? Bir daha mümkünsə, mən fikir öyle apardı ki, o... Bir də təkrar edin xarşı elə, mən bu neymət... Mən bir cinayət eləmişəm. Mən bir adam öldürmüşəm. Sonra da özüm maşımını bölmüşəm. Bu cinayət açılmalıdır yoxsa yox, açıla bilər yoxsa yox. Mən ifadə verməyəcədə ölmüşəm. Təbii, açıla da bilər, açılmalıdır, açıla da bilər. Birincisi açılmalıdır, mütləq dövlətin vəzifəsi. İkincisi açılacaq 100%. Deməli, cinayətkarın özünü dindirməyə ehtiyac yoxdur. Burada biz, dostlar, hüquqşünas kimi bir şey deyim. Bizim qanunlarda çox gözəl müddəalar var, ancaq qanunlar cinayətkarların əlindədir deyə icra olunmur. Azərbaycan pütövlükdə demiş, amma uğurlanıb pütövlükdə. Nə qədər gözəl qanunlar qəbul etsən də, bu qanunu icra edənin biri dədə, biri oğul, biri xalaqızı, biri əmi, biri bibidirsə, bu qanun işləməzik. Bizim qanunu yazır ki, müttəhimin hüquqları, təqsirləndirilən şəxsin hüquqları, İfadə vermək,
vermemek ve yalan danışmak. Yalan danışmak aslen vatandaşlar. Bizim kanunlar, kafir kanunudur bizim kanunlar. Müttehemin hüququdur. İşte danışmak, yalan danışır, özü müdafiə etmək üçün. Sen ona diyebilmezsen ki təqsir edən şahsa sen yox, müddet düz danışmalısın. Adamın danışmamak hüququ var. Kanunla hüquq yazılıb. Hətən Quran deyir ki, mütləq ədalət şahidi ol. Bizim kanunlar mütləq uyğunlaşmalıdır Qurana. İnsan düz danışmalıdır. Hərəkət eləmirsən, ya görmürsən bunu deməlisən sən. Amma bir hüquq varsa ki, mən təqsirləndirilən şəxs kimi danışmamaq hüququm var. Bu da səni mənə döyüb ifadəsi məndən. Ay Xanlar Vəliyev, ay ləyəqətsiz bir namus gədə, səndən soruşuram. Sən qanırsan, hüquq nədir, qanun nədir? Vətəndaşın təqsirləndirilən şəxsin ən qatı cinayətkarın da danışmamaq hüququ var, hüququ. Ay millət, hey, eşidin məni. Hüququ var, hey, hüquq. Susuram, danışmıram. Sən nə ixtiyarın var ki, döyüb adamı qoyasan nəsə boynuna? Yaxşı, adam cinayət törədib, vətənə xəyanət eləyib. Danışmamaq hüququndan istifadə edir. Nə olacaq? Onun xəyanəti sübut olunmayacaq. Xəyanət varsa, mən bir dəfə demişəm, icazə verin bir təkrarlayım o şeyi. Bir müstəntiqlər üçün, kriminalistlər üçün, hörmətli İlham Aslanoğlu kimi kriminalistlər üçün, bir də vəkillər üçün iki məşhur deyim var. Birincisi, kriminalistlər üçündür, müstəntiqlər üçündür ki, cinayət varsa, mütləq iz var. İzsiz cinayət olmur. Bu obyektiv qanunluqda, bu bizdən asıl deyil. İşsiz cinayət olmur. Sadəcə bir savadlı kriminalist lazımdır ki, o izi tapsın. Bir dəfə Şamaxıda demişim, iki cəhə bundan yaqın yadızdan çıxıb. Şamaxıda eləmə bir dənə iş aparadım. Avtoqaza, asfaltda maşının təkərin izini götürmək üçün bir-birisi istədiklər gedirik. Mən şikayət eləmişəm ki, bir haşa çıxıram bunu. Deyirəm ki, bəs adam orada maşın orada olmayıbdır. Nədəcə, vermişəm vəsadək ki, iz götürülməlidir. Dedi, yaxşı, axıda məcbur qaldı, indi gedib iz götürməyə. Bu şey kəldi, bu nədir? Şamaxa gedəndə, bir təzə bir rayon yaratdılar, Şamaxa qədər. Onun adı nədir? Orada baş vermişdi. Estağfurullah, necə yadından çıxdı? Qəsəbədir, yolun sağında, özü məhsid də var orada. Arabi salın namazı orada qalıram. Gördüm, bu balta götürdü və zəng edir ora-bura şey axtarır. Estağfurullah, yaddan çıxdı, gülmək mədi türək. O kəsən nədir? Mərəzə mərəzə. Hə, mərəzə, mərəzə. Mərəzə nədir, məli? Mərəzənin yaxınlığında baş verib yolda. İndi gedir, o götürmək, bu zəng edir ora-bura şey axtarır. O kəsən var yolu belə. Yumru, dəmru bağıb şəhsi sənə. Onun adı nədir? Lagonda. Lagonda. Lagonda axtarır. Mən də öyə qura qasıram. Deyirəm ki, türüb Lagonda nəyinizdən? İmamı deyirəm, ölüb yerə girməlidir. Azərbaycan rəhbərliyi ki, görün kimlər istintaq aparır. Deyib, əs demirsən ki, izi götürək. İlham bay. Vicdana baxın. 12 metrdə maşının iz yeri da, əyləzin izi 12 metrdir. Asfaltı belə burla-bura gəlib də maşın. Dedim, mən əvvəl elə bildim ki, bu ya mənim zarafat edeyim mənimlə, ya anlamadım, ya mənim sarıbı biraz şüphəyib. Dedim, mən ki, sən bu lagonla neyini sən hatəyim mənimlə gəlisə aparsan? Dedim, demədin ki, bəs yazmamışsan ki, izi götürək, izi götürməliyəm. Dedim, izi nədə götürəsən ki? Dedim, izi orada asfaltda adamı kəsmək, başqa ölməyə nədə o götürmədən? Kəsməliyəm də onu mən. Deməli, adam hazırlaşır ki, asfaltı kəsə 12 metr. Gəsək qoya, cinayət işin içində. Bu nə mənə gülmək tutur? Bu ağlamalı şeydir, dostlar. İnsan taliyi tapışırılan adam öz peşəsini bilmir. Adam bilmir ki, bərk səhv üzərindən iz götürmənin qaydası nədir? Adam bilmir ki, şüşənin üzərindən izini də götürərlər.
Adam bilmir ki barmaq izinizi götürərlər. Adam anlamır. Adamın savadı yoxdur. Adam insan taliyyəllidir. Of. Çox çətin bir zamana gəlmişik. Çox çətin. Çox təəssüf. Eləyək, eləyək. Qalmayıb, elə belə azmaz qalıb. İndi sağlıq olsun göstərəcəm. Yəni, çox izlər qalıb. Mənim bədənimə yəni, ən çox da ki, yəni, dəmiri qızdırıb basırdılar. Yəni, çox adam, demək olar ki, bu işgəncə, mənim yanımda işgəncə görən adamlar, yəni, İsa İbrahimin mənim yanımdaydı. Ondan sonra mənim bölük komandirim mənim yanımdaydı. Yusufov Samin. Bir dəqiqə, İsa İbrahimiz, Yusufov Ramin, kim? Ramin. İlhan Bey, bu adları siz yazın, xahiş edirəm. Onları tapmaq lazımdır. Ramin. Ramin. Sonra Yusufov kim? Yusufov Samin. Bunlar mənim yanımdaydı. Bir də ki, Mamet var idi. Adı yadımdan çıxıbdı. O da bizim sizdaşlarımız idi. Bunlar mənim yanımdaydı həmən vaxtda. Yəni, bizə yəni bir yerdə ən çox bir yerdə işgəncə verildi. Yələ mənə İsa İbrahimin mənə deyildi ki, Məhərrəm ol. Bu, sən bunların içində olmuşsan da, bir dənə bunlara denən ki, bizi döyməsinlər də, yəni bizi eləməsinlər. Mən deyirdim, Ramin, mənim özümü döyürlər də, sənin yanında işgəncə verirlər. Ramin qadib deyirdi ki, bunlar necə insandı ki, səndən bir yerdə olurlar, həm səni döyürlər, həm bizi döyürlər də. Yəni, buna baxmayaraq ancaq, yəni orada vəziyyət tamam başqa bir cür idi. Bu insanlar sadəcə olaraq mən döyüb boynuna qoymalı idi ki, sən boynuva al, rahat ola bilərsən. Başqa cür et, mümkün deyil. Çünki bu insan döyürdü, Əliyev Elçin gəlirdi. Əliyev döyürdü, məsəl üçün... Əliyev Elçin hər səmətənlər müstəntiqdir. Əliyev Elçin müstəntiqdir. Hərbi prokurorluğu müstəntiqdir. İqbal Qazadır. Bəs bu, sənin qulluq elədiyin, xidmət göstərdiyin İlham İsmail, sizin ikinizin xidmət elədiyiniz o xanlar, o hikmət necə bu işgəncənin qarşısını kəsmişdilər ki, müstəntiq şəxsən özü işgəncə verir. Əsən vətənlər, Nemət Məhərrəmovun bu söhbətinin bu ikinci hissəsini görə mən saxlamışam indiki vaxtda. Bir çoxsuna durulsun. Diqqətlə qulaq alsın. Birbaşa hərbi prokurorluğun binasında işgəncə məkanı qurulub, birbaşa hərbi prokurorluğun əməkdaşı öz işgəncə verir. Görün, İqbal Ağazadələr, İlham İsmaillar nəyin müqabilində kimə xidmətçilik eləyirlər? Başqa şey xidmətçi olan adam siyasət ola bilərmi? Mən bu günləri yeri gəlmişkən Əvəz Zeynalıya da salam göndərim, elə onu da yazmışdım. Əvəz Zeynallı dünən Facebook səhifəsində bir status yazıb, onun kanalına gəlməyən, çağırışa gəlməyən siyasətçilərdən incikliyini ifadə eləyibdir. Mən də ona yazdım ki, hörmətli Əvəz bəy, başqa kişilərə xidmətçilik eləyən, artıq yalan danışdığı, xidmətçi olduğu Azərfirdim TV tərəfindən bütün xalqa bəyan edilən İqbal Ağazadələri, İlham İsmailları bu xalqa siyasətçi və ekspert kimi sırayanda bu axır bilənsə olur. Adım səni saymır, çağırış o gəlmir. Efir boş qalır. Hörmətlə Vəzvə bilirsiniz, İstanbuldadır. Bakıda onun əməkdaşlarıdır. Çağırır efirə, adamdan müxtəlif bəhanələrin gəlmirlər. Bunun bir səbəbi də günahkarı özü də Əvəz Zeynallı və bizim başqa jurnalist dostlarımızdır. Niyə? Çünki yenə deyirəm, bir kişi ki, bunu xaş edəm, hamı işsin. Nə demək istədiyimi də, hamı bilsin. Bir kişi ki, başqa bir kişiyə xidmətçilik eləyir, xidmət göstərir, qulluq göstərir, özü də nəyin müqabilində? Adam onlarla Azərbaycan əskər və zabitini öldürtürüb. Adam millərlə əskər və zabitimizi işgəncə verməklə yarımcan eləyib. Adam cinsi zorlamaya məruz qoyub Azərbaycan kişisini. Xanlar Vəliyevdən, hikmətdən söhbət gedir. Ördə hikmətdən. Və bu iki namussuz alçaq adamı
Kim müdafiə edir? Kim olaraq xidmət göstərir? İqbal Ağazadə və onun əsabələri. Və İlham İsmail. Bu adam yenə bir kişiyə xidmətçidirsə artıq, ondan sən kişilik, liderlik, nəm cəsarət gözləmə, adam xidmətçidir. Adam ya pula xidmət eləyir, ya tapşıraq xidmət eləyir, ya keçmiş ona edilən yaxşılıqların əvəzinə xidmət eləyir, ya yerli bazlığa görə xidmət eləyir, ya klan üzvüdür, PKK-nın nökəri ona görə qulluq eləyirlər. Və maraqlı nə dəsən, məsələ, bir baxın, ha, getdiyisə atırır bu şeylər. Yadırıq ərdə, İqbal Ağazadə bir qızı çıxatmış defirə, nədir onun adı İlham bəy? Tamilla adına, Tamilla. Kişisiyle, adam, bu demeye məcbur ama kişisiyle, qadın elə qanmır ki, qadın kişi deyəndə kişim kim nəzərdə tutur? Bu adam kişisiyle parti sədrini ayıra bilmir, məni efirdən təhqir elətdirirdi. Məni Rusun maşası elan eləmişdi. İndi aydın olacaq, Rusun maşası rəhmətli nə olur? Bu Rusun nökərdir özləri. Və bizim apardığımız bu işin nəticəsində Azərbaycan ordusu Rusun quyruqlarından xilas olur. Sən demə onu ki, bunu narahat imiş da. İndi soruşuram, İqbal, kimdir Rusun maşası? Sən və sən ətrafın 6 nəfər, yoxsa Qurban Məmmətli olaram mən? Kimdir? Nə oldu? Urusu başasıydıq biz. Türkiyə məzunlarını göbiz uzaqlaşdırırdıq. Nə oldu? Yəqin ki, bu söz o nə oldu? Paşinyan İlham Əliyev yaxdır onu. Sənə İlham Əliyev özü deyəcək ki, nə oldu İqbal? Sən bu dövlətin apardığı siyasətin əleyhinə iş aparırsan. Azərbaycan ordusu təmizlənməlidir. Həsən vətənilər. Ona görə hesab edirəm ki, əvvəl Zeynalı da başqa bizim buradan mən müraciət edirəm bütün jurnalist dostlarımıza. Qardaşlar, siz hər küsur şahını, hər alçaq gədə güdəni, ümumiyyətlə kişi ki, yalan danışdı ha. Bir dəfə adam ki, yalan danışdı qəsdən. Hətta sonradan yalanın üstəsindən üzr istəmədi. Bu adam var, insanlıqdan silmək lazım deyil, siyasət cəhənnəm. Siz bunları gətirib Azərbaycan xalqına sırayanda siyasətçi kimi, ekspert kimi, yazı xalq beləndə orada xalq başını itirir. Bilmir ki, bu yalan danışan bu gədələrə inansın siyasətçi kimi, yoxsa kimə? Ya Qurban Məmmətli Adafil mi inansın? Dəq bundadır. Hamısı özümüz eləmişik. Onun yerdə ehtiyatlı olun və belə adamları Azərbaycan siyasətini təmizləmək lazımdır. Xilas olmaq istəyirsinizsə. Dinləyək. Kəhrəmanov gəlirdi. Cümşüd gəlirdi. Cabir gəlirdi. Nə bilməyə, Leytan Mikailov gəlirdi. Gizir Hacıyev Rəşad gəlirdi. Hərəsi bir də mən prokurorluqda, Qurban müəllim prokurorluqda. Gizir Hacıyev Rəşadla, Rəşad müəllim. Qabaq-qabağa gəldim. O insanla mən prokurorluqda ağır cinayətlərdə o insanla qabaq-qabağa durdum. Mən o insana dedim ki, sən məni döymüsən, o insan dedi, mən səni döyməmişəm. Mən prokurorluqda qayıtdım, mən həmən adamı prokurorun yanında, mən söhüş söhüdüm. Prokuror mənim üstümə çığırdı ki, sən niyə söhüdüsən, niyə söhüş söhüdüsən? Burada normal cavab verəsiz bildirsə. Dedim, xeyr ola, mən bir belə döyüb boynu almır. Hansı prokuror? Mən, ağır sizin aidlərdə. Bakıda? Bakıda, bəli, Bakıda. Demək, Fətədə... Şöhrət Qəhrəmanov tanıdığımız prokuror, o bizdən izahatı götürən Şöhrət Qəhrəmanov idi. Səhv eləmirəmsə, o insan idi. Şöhrət Çünki görsəm, tanıyaram. Şöhrət Qəhrəmanov şimdi? Şöhrət Qəhrəmanov. O kimdir? O ağır cinayətlərdə həmən məndən şeyə götürən, izahat götürən o idi, Hacıyev Rəşad. Fikir verirsiniz, Şöhrət Qəhrəmanov da bu hadisələrdə kim iştirak edir, əsən vətənlər? Hamısı mükafatlandırılıb. Sonradan hamısı olub prokuror. İndi deyirik, Kamran niyə baxmır? Kamran niyə baxmalıdır ki? Kamran Ülvi Əhmədova vəzifə verib. Kamran Əliyev bu adama qoyub Şamxorun hərbi prokuroru. Necə olmalıdır ki? Bura cinayət çədər də, bu cinayət təşkilatdır. Bunlar təmizlənməlidirlər. Demək, xalqın qarını tök, öldü cəmaatı, saxtalaşdı, insanları həbsələ, cavan vaxtı ömürlərini kəs, get vəzifəyə. Boşa düşmədim, erməninin bula nə fərqi var ki? Erməni də öldürür, bula da öldürür. Hə? Erməni də ailəni baş qoyur, bula da başsız qoyur. Erməni də bizim nəsli artırmanın qarşılamağa çalışır, bura da eləyir bunu.
Ermənin bəyən boynu zor olur. Bu deyil mənlər. Orada boynuna almadı ki, mən gizli məhərim o neyməti döyməmişəm, eləməmişəm. Yox, ora, ora sonra gəlib çıxacaq. Sənə yaxşı işləndə verdilər, verdilər, sonrası nə olur deyil? Sən ardızı gəl ki, dinləyici başa düşsün. İşkəncə verdilər, mənə işkəncə veriləndən sonra, mənə işkəncə veriləndən sonra. Eysə, mən ücü bir müddət hərəsi bir tərəfdən döydülər, ücü mən yəni, halım özündə olmadığım üçün, halım özündə olmadığım üçün. Mənim qaynım, mənim qaynım. 057 salih hərbi hissədə xidmət edirdi. Mən onu ora işə düzəltmişdim. Orada sürücü işləyirdi. Bu ücü, mənə deyiblər ki, orada dedilər ki, ücü Məhərrəmov Neymət ölürdü. Gizir Məhərrəmov Neymət ücü artıq öldü. Bu da ki, mənim qaynım 057 nömrəli hərbi hissədə heç kim bilmir, 2-3 nəfər bilir. Leytan Mikailov bilirdi ki, mənim qaynımdır. Ondan sonra Cümşüt bilirdi. Bir də ki, Cabir bilirdi ki, bu insan mənim qaynımdır. Orada başqa şəxsiyyətlər tanımırdı ki, bu adam mənim qaynımdır. Onların yanında oranın maxilləri gedirdi ki, oranın mühafizəsini, bizim döyülən yerin mühafizəsini təşkil edən 057 nömrəli hərbi hissənin birinci bölüyüydü. Bilirəm. Birinci bölüyü. Hə. Ona görə mən orada da gedirdilər ki, Gizir Məhərrəmov Neymət ölüb. Hə, bu qaynımdakı belə üzr istəyirəm. Qaynıma nə zəhmət oldu, yoldaşıma zəhmət ki, belə belə gəlin bəri gəlin görək nədir nədir, gəlin beynimiz aparın. Çünki ölən ölübdü. Çünki mən o artıq orada komaya düşmüşdüm. Çünki məni orada 050 çərdə presdə olan vaxtı, presdə olan vaxtı. Mən Cümşüt məni o komaya salmışdı. Mənə nəyi var döymüşdü, mən özümdə deyirdim. Dedilər ki, Məhərrəm orada öldüm, onda tullayın ora. Orada da birinci bölüm uşaqları gedib deyib ki, hərbi hissədə Neymət də öldü. Bunu da qaynım evə demişdi. Sonra mənə müalicə elədilər, müalicə elədilər. Məni üçü avtomatik orada özüm məni götürdülər, şeyə apardılar. Prokurorluğa apardılar. Prokurorluqda təzədən izahat verməyə apardılar. Tərtərdə. Hə, tərtərdə izahat veriləndən sonra bu insan yenə deyir ki, Elçin dediyini Elçin deyir ki mənə boynuma aldı, anar dediklərini boynuma aldı. Allah verdiyi anar dediklərini boynuma aldı. Bu mənlə yenə burada söhbət elədi. Dedim mənim xəbərim yoxdur. Bu insan buna inanmadı yenə də. Məni göndərdilər şu həbsə. Həbsə apardılar mənə. Məni həbsə apardılar. Üzü bir neçə gün idi qalırdım. Ondan sonra gecə vaxtı məni üzü çıxartdılar həbsxana. Oradan çıxartdılar. Məni şey apardılar, Mingəçevirə apardılar. Getdim Mingəçevirə. Çünki ayın neçəsi olduğunu bilmədim, ayın neçəsi olduğunu bilmədim. Orada məni başladılar, təzdən mənə pres verdilər. 15-20 dəqiqə məni döydülər. 15-20 dəqiqə məni döyəndən sonra, 15-20 dəqiqə məni döyəndən sonra avtomatik olaraq məni qaytardılar, öz hərbi hissəmə qaytardılar, şeyə qaytardılar. Bərdənin özünə qaytardılar, həbsxanaya qaytardılar məni. Məni Bərdədə, elə bir ki, korpusun yanında yer var idi, məni orada saxlayırdılar. İzbatda saxlayırdılar məni. Mən bir neçə gün keçdi, burada orada bir arıza bir 20 gündən çox idi ki, qalırdım, həbsdə qalırdım. Mənim maşınım tamam bir başqa bir yerdə idi, birinci tabor deyilən bir yerə qoymuşdu. Onda məni, yoldaşım məni axtarıbdı. Yoldaşım mənə axtarıbdı, Nazirliyə zada getmişdi, ağır cinayətlərə çox yerə, yoldaşım Ali Savatlı çox yerlərə məktusad yazmışdı. Yəni, məni dindirdilər, məni otaqda məni çağırdılar. Oranın səhv eləmirəmsə, İzbatın deyəsən Qərəcə rəisi idi. Qərəcə rəisi idi İzbatın. Bu insan mənə dedi ki, sənin maşının haradadır, sənin uşaqlarımız sənətə haradadır, bu məndən soruşdu bunu. Bu artıq bunu məndən soruşanda, bunu məndən soruşanda dedim, mən 100% məni axtarırlar. Mən özümə əmin idim ki, yəni məni, yoldaşım məni axtarır. Amma mən buna dedim ki, yəni plan yerdədir, maşın plan yerdədir, sənətlərim plan yerdədir, yəni üstümdə olan ailəmin sənətləri də hamısı. Məndə üstümdə idi, onu da hamısını götürürdü, telefonuma kimi götürmüşdü, Cabir götürmüşdü. Qalan maşının açarı zadı, hər bir şey, hamısı şeydə idi, üstümdə idi. Burada qayıtdı mənə dedi ki, içərdə
mənə dedilər ki, belə-belə, bəs sənin kartından, kartın da olmalıdır. Sənin kartın hanı mənə dedilər. Bu dediyim şəxs dedi. Qərəcə rəisi idi deyəsən. Kartın hanı dedim ki, kartım sələmdədir. Kartı vermişəm, tərtərdə bir sələm götürmüşdüm, adama verdim. Dedi ki, hənzər sələmi götürsən. Sənin kartında 250 min euro var dedilər. Mənə dedilər. Dedim, məndə heç nə yoxdur. Mənim kartımda o qədər pul yoxdur. Nə də ki, mənim ailəm o qədər. 250 min euro? Heç mən onu belə dəftərə yaza bilmərəm dedim. Bunlar bunu dedilər. Dedim ki, yox, elə bir şey yoxdur. Bunlar buna inanmayaraq yenə başlayırdılar mənə içərdə şey eləməyə. Yatdığım yerdə mənə başlayırdılar, gəlirdilər ki, filan şey boynuna al, filan şey boynuna al. Belə-belə 54 gündən sonra, 54 gündən sonra məni götürdülər, 703 nömrəli hərbisi yapardılar. Hı-hı. 703 nömrəli hərbisiyədən 703 nömrəli hərbisiyə. Getdim 703 nömrəli hərbisiyə, 703 nömrəli hərbisiyə gedəndə orada bizi gördüm ki, hər kəs normal şəkildə gəzirlər də. Dedim, ay Allah, sana min şükür, biz də gün görərik. Bir çəhər getmişdim, orada bir dənə palkon leytinat var, Səmidli Babəkin mavini idi. Özü, həmən şəxs, öz kəndçimdir, neçə vaxtı görmürəm, hələ mənlə qabaq-qabağa gəlməyib. O insan başladı, məni saldı şeyə, Reşot Güya. Sən həm kəndli? Kirək Qasımov de, həm kəndli. Hələ o insanı mən görməmişəm, Qasımov Fikrət. Qasımov Fikrət. Bəli, bəli. Maşallah deyirlər ona kənddə. Yəni o insanı mən hələ qabaq-qabağa görməmişəm. O insanı qabaq-qabağa görsəm, ona qəşək sözlərim var onsuz da. Bu insan məni saldı kəpəcəyə. Orada reşutqalı yer var idi. Dedim, ya Rəbbim, yeni əlmallaha açmışdım ki, rahat bir nəfəs alaram da burada. Bu insan mənə başladı şəxsiyyətin yanında vurmağa. Qasımov Fikrət? Qasımov Fikrət məni vurdu. Bu Qasımov Fikrət sənin həmkəndlindir? Həmkəndlindir, bəli, mənim həmkəndlindir. Yəni, evin tanıyırsan, harada yaşayır bunun evləri arasında? Bəli, bəli, tanıyıram. Bizdən iki küçə sağ tərəfdə yaşayır. Onu mən bu şeyi verirəm, bu çox adam izləyir sizi. Bizim kəndçilərimiz çoxdur. Kəndçilər bunu efirdə dediyim üçün bəlkə də onun elə üzünə tüpürdülər. Yəni, tüpürləsi adamdır. Mən hələ o insanı, 4 ildir o insanı görmürəm. Sağlıq olsun, indi görəndə mən də onsuzla sözüm deyəcəm. O insan mənim kəndçimdir, mənim başladı, bastı köpəzəyə. Reşutqalı bir yer var idi. Mən çox özür istəyirəm, burada mütləq bir müdaxilə eləməliyəm, İlham bəy. Əsən vətənlər, burada baş verən hadisə bilirsiniz, həm də hansı baxımdan dəhşətlidir. Məsələn, bir yerdə, o zaman bunu açıq deyim, ha fikirləşmişəm, İlham bəy, səbəbini anlaya bilmirəm, başa düşə bilmirəm. Bir yerdə oxuyan tələbə yoldaşları bir-birini döyüb öldürür. Bir kəndin, bir küsənin sakinləri bir-birini döyüb, işkəncə verir. Fikirləşmiş yaşamam, indi buna yaxşı, bu Nimət Məhərəmi vurdu, öldü. Və ya da ölmədi, xəsarət aldı. Və biz qaydacaq, axı bir məhəldə yaşayacaq bir küsədə. Qonşudurlar, Bunun səbəbi mənə çatmır. Ən az insan deyə bilər ki, məsələn, məndən tələb edəndə kitaba İlham Aslanoğlu'nun əleyhinə danış, İlham Aslanoğlu bir səhv eləyibdir. Mən ən azı deməliyəm ki, bu etik baxımdan doğru deyil. İndi mən türək yazmışam, dostumdur, qovumdur, bəyənmirəm, müdafiə eləmirəm. Başqası danışdı, gəlmiş də mən danışam, anlamadım. Axı, başqası da danışa bilən yerdir, niyə mən danışmalıyam? İçsiniz, bəzi dəyərlər var ki, onları gözləmək lazımdır. Adam demir ki, məsələn, həmkəndlisi, yaxşı deyil də mənim qonşumdur, mənim görür, tanıyır. Mən eləməyim, başqası dövsün, öldürsün onu. Başqası zorlasın. Ay, millət, bu dəhşət olur be burada. Elə şeylər eləyiblər ki, mən yenidən düşünürəm, tapa bilmirəm ki, bunu necə eləmək olar? Sanki bizim millətin üstündə 2007-ci ildə çox böyük bir eksperiment eləyiblər. Bilmirəm, bu barədə də informasiyalarımız var. Bunu kimin sifarişində bəyənsə eləyiblər? Bunun müqabilində kim nə qədər pul alıb? Kim mənim xalqımı satıb? Kimlərəsə? Bu mütləq araşdırıb tapılacaqdır. Amma hər halda adı çəkilən adam ölkədə yaşayır.
cemaat eşitdi, bildi. Şey, şəxsən mən olsaydım, o adam ya o küçədə, o kətdə, ya mən yaşamalıyım, ya o. Ya o ölməlidir, ya mən, mən yaşa bilmirəm. Hiç zaman kəndə çıxım ortalığa, mən döyən adamı görürüm orada. O da yaşasın orada, dikdik, şişik yasın mən də. Bu şey mümkün deyil. Amma bu baş verir Azərbaycanda. Diqqətin ura alsın. 700 nömrəli hərbisə də Reşid qalı yer. Başladılar mənə işgəncə verməyə. Ya Rabbim, təzə çıxmışam işgəncədir, bir belə işgəncələrdən təzə çıxmışam. Buna baxmayaraq bu insan başladı orada 20 dəqiqə məni döydülər. Bu maskanı da taxmışdı uşaqlar üzünə, bunların heç birini tanımadım. Dedim, zərər yoxdur. Dedim, mən bilmirəm. Ondan sonra məni reşotkanı açdılar, məni buraxdılar, getdim. Bax belə, ondan sonra şəxsiyyət nə vaxt buraxdılar, məni də sonra buraxdılar. Oğlum, sən dedin ki, Qasımov Fikrət həmkəndliyin, İki küsə səndən o tərəfdə qalan bir adam səni saldı reşotkuya, orada 20 dəqiqə döydülər. Sonra o sən buraxdılar, hara getdin? Deyəsən buraxda getdim. Mən 703 nömrəli elə bir şey qurban olmadım. Mən ücü həbsdə yatmışam, həbsdə yatmışam. Mən elə bir ki saxlayırdılar Bərdədə. Bərdədən ücü bizi Varanoqda yatırdılar, Varanoqda gətirdilər. 703 nömrəli hərbisiyə. Orada qapının ağzında Fikrət Qasımov oturmuş. Həmən elə bir ki 708 salı hərbisədə, köyünə 708 salı hərbisədə bizi ora gətirdilər. Bizi orada, mən elə bir ki, ora mən ücü gələndə avtomatik mən ora döyülməyə gəlməmişdim. Ücü mən bəraət qazanmışdım. Sən demədin ki, bəraət qazanmışsan. Sənə kim dedi bəraət qazanmışsan? Sənə kim buraxdı kiçik evinizə? Dedilər, daha ücü sizə azadsınız. Kim dedi? Bundan sonra sizə buraxacaq. Kim dedi? Orada 708-də həbsdə olduğum yerdə kapitan var idi. Balaca boy kapitan var idi. Adı yadımdan çıxıb. Kapitan dedi ki, ücüsüz gedirsin. 20 dəqiqə döydülər, məni buraxdılar. 20 dəqiqə döyüb buraxandan sonra dedilər ki, get şəxsiyyəti, məni apardılar şəxsiyyəti yanına. Orada Əzov Polat deyilən bir şəxs var idi. Əzov Polat. Əzov Polat məni elədi, çağırdı. Apardı məni, şəxsiyyəti yanına apardı. Orada polkovnik leytinant Pirməmmədov var idi. Pirməmmədov qəhrəman? Yox, Pirməmmədov kim idi, bilməyəm. Keçəl... Pərviz? Hə, Pirməmmədov Pərviz, bəli. Onu apardılar, ona təhvil verdilər. O insan da heç nə dedi ki... Adını soyadını soruşdu. Ben ona söhbət elədim, 5 dəqiqə fərdi söhbət elədik. Dedi ki, burada qalırsan, düzülüş olanda düzülüşə gəlirsən, yemək olanda yeməyə, dərs olanda dərsə, belə normal şəkildə də qalırsan, burada zəcə. Camat nə arır, sən də onu edin. Vəz salam. Ondan sonra, bir neçə gün sonra, sən Falkon Leytinan Səmirli Babək gəldi. Falkon Leytinan Səmirli Babəkdə mən şeydən tanıydım, hərbi hissədən tanıydım. Bu insan çünki mənim ailəm məni axtaranda. O oraya gəldi ki, məni çağırdı. Dedi ki, mən Blançev, korpusun zampaydı, evlə danışmaq istəyirəm. Dedim, mən evlə danışmaq istəyirəm, amma evin nömrəsini mən bilmirəm. O, mən artıq bizdən ücü nazirliyə şikayət getdiyinə görə, məni ailəmlə danışdırdılar. Bu Pərviz Pirməmmədov necə rəftar elədi səni? Pərviz Pirməmmədov qəşək rəftar elədi bizdən. O da bizi kimi sadəcə olaraq yəni, döyülən şəxslərdən biri idi. O da işgəncə almışdı. Ha, o da işgəncə almışdı. Prosto yəni, orada olanların hamısı yəni işgəncə almışdı. Yaxşı. Qutardın, gəldin, bitdi, çıxdın azadlığa, sən gələdin. Bu, Babək Səmitli niyə gəlmişdi? Nə istəyirdi səndən? Ha, Babək Səmitli... Mən elə bir ki, xidmət eləmək istəmirdim. 708 salı hərbi hissədən Hikmət Həsənov bizi düzdü. Bizi düzdü, dedi kim xidmət eləmək istəyir. Hamı dedi ki, biri deyir eləmək istəyirəm, biri deyir eləmək istəmirəm. Çünki mənim bədənimdə çox yaralar olduğuna görə, yəni mənim ayaqlarım zədə pis gündə olduğuna görə, yəni bu mənə dedi ki, xidmət eləmək istəyirəm, dedim, yox, xidmət eləmək istəmirəm. Dedi ki, qal xidmət elə. Məni saxladı, xidmət elədim. 4 ay xidmət elədim. 4 ay xidmət eləyə, mən elə bir ki, oradan məni verdi 127 nömrəli hərbi hissiyyə.
Burada 127 nömrəli hərbi hissədə poligon atış saha rəisi olmuş. Poligonda atış saha rəisi olmuş. Burada ola-ola mən şikayətlərimi bildirdim. Müdafiə Nazirliyinə şikayət elədim. Dəfələrlə şikayət elədim. General Rasim Əliyevlə görüşdüm. Qəbulunda olmuşam General Rasim Əliyevlə. Bədənimi Mikrofon, Qurban bəy, mikrofon. Təşəkkürlərinə üzr istəyirəm. Efir vaxtımız qutarsa da haqqınıza halal eləyin. Bu söhbəti yarımıza saxlamaq olmaz. Tam gəlin axırada da qurağızı dinləyək. Xahiş edirəm. Amma bəyənməni 3000-ci xahiş edirəm çatdırın və keçin. Çox xahiş edirəm hamınızdan. Rasim Əliyin vəzifəsi nədir? Vəzifəsi Sanpalit köməkçisi idi, deyəsən. Səhv edilməmsə, yadımdan çıxın. Bu insanla görüşmüşəm. Bakıda görüşmüşəm. Bu insanın qəbuluna düşmüşəm, orada görüşmüşəm. Dəfələrlə müraciət eləmişəm başqa-başqa yerlərə, hər bir yerə müraciət eləmişəm. Yəni bu işimlə bağlı, yəni bu işimə yəni baxmadılar da. Yəni hər bir yerə mən onu da gəb eləyək. Sonra... Qulaq as. Yekunlaşdıraq yavaş-yavaş. Sən sözləri də təkrarlayırsan ki, vaxtımız boş gedir. Sən Azərbaycan Respublikası prokurorluğuna şikayət ərizəsi yazmışsan mı başına gələnlərlə bağlı ki, mənə belə döyüblər, işgəncə veriblər, mən işgəncəyə məruz qalmışam, işsiz qalmışam, mənə xəsarət yetiriblər, mənim işimə bərpa eləyin, mənə kompensasiya ödəyin. Şikayət eləmişsən yoxsa yox? Mən bundan qabaq əvvəllər şikayət eləmişəm. Rəsul müəllim var, Rəsul müəllimə şikayət eləmişəm. Yəni orada Rəsul müəllim kimdir? Məhkəməm birinci məhkəməm olubdu, indi ikinci məhkəməm olmalıdır. Oğlum Rəsul müəllim kimdir? Mən bir yəni kompensasiya üçün yəni Sən mənim sualımı başa düşdün Azərbaycan dilində? Prokurorluqlara başa düşdüm hə. Prokurorluğa şikayət eləmişəm, ərizə yazmışam. Amma bu işimə baxan olmayıb. Mən soruşmuram, baxan olmayıb. Soruşuram ki, ərizə yazmışsan mı? Bəli, bəli, yazmışam. Bəli. Respublikanın baş prokurorluğuna? Bəli, yazmışam. Bəli, yoldaşım yazmışam. Surətini mənə göstərə bilərsən mi ərizən? Burada deyil. Mən indi rayondayam, Bakıdadır. Onlar Bakıdadır. Saxlamışsan mı bütün ərizələrin surətlərini? Evdədir, yəni evə baxıb deyə bilərəm. Yəni sənədlər çoxdur evdə. Diqqətli olun, bu sualları mən tənimətə vermirəm, amma sizə verirəm. Bu, həmin hüquqi təbliğat məqsədi iləndir. Çox ağır bir söhbətimiz olub Neymətlə. Neymət kişi adamdır. Biri atabala kimi, əmubala kimi söhbətləşmişik və ona qəsdən ilə sualla verirəm ki, həm də dinləyici bilsin ki, bunları eləmək lazımdır. İdari ərizə yazsan, söz ərizənin surətini saxlamalısan, boşluğunda qəbul ki, məsələn, üstündən ki, sonra izləyə bilərsən. Çox təəssüf ki, bizim vətəndaşlar çox bir şeylər vizlərini almıq eləmirlər. Poş qəbizlərini saxlamışsan mı? Hə, poş qəbizlərizə tamısı olmalıdır. Bəli. Var. Nə yazmışdın o şikayətdə? Prokuraturda nə tələb edirdin? Mən işə qayıtmağımı tələb edirdim. Yəni, mənə yəni, haqsızlıq olduğunu tələb eləmişəm. Başqa Səni hükümət tərəfindən saxlamışdı işte. Nəyin tələb edirdin işə qayıtmağı? Yəni, məni yəni, özləri çıxardıb da işdən. Sən nə vaxt demirsən, mən saxladı işdə, ay oğlum. İşdə saxladı, sonra mən deyirəm axı sizə, mən elə ki, General Rasim Əliyevə şikayət də dedim, şikayət də dedim. Məni Səmidli Babək çağırdı korpusa. Siz vaxtınız azdır dediniz deyə mən deyə bilmədim. Korpusa çağırdı məni. Məni korpusda mənlə söhbət elədi. Dedi, sən get Allah'a min şükür elə ki, bugünkü gün sağ salamatsan. Düz deyir. Hə, mənə dedi ki, get şükür oxu ki, sağ salamatsan, sonra mən şikayətimi bildirəndən sonra şikayətimi bildirən sonra. Gəliblər rayona. Tovuz rayonuna gəliblər. Kim? Səmidli Babək. Tovuz rayonuna gəlib, mənim atamla anamı çağırıb Tovuz rayonunda, orada... İşləyirsiniz, bu Səmidli Babək bu cinayətin birinci günündən axırına qədər öldürüb, ta aparıb, üzr istəyirəm müşahidlərimizdən, Allah bizi bağışlasın, heyvan kimi bastırana qədər. Əl çəkməyib. Məhkəmələrdə zərər çəkmişləri əl alına qədər. Ta Tofiq Şamuradov tərəfindən
Minya sallanana kadar veya da öldürülene de bilmiyor. Yani biz bilmiyoruz ki o necə öldürüblər. İşleyip de kişi. İndi o dünyada inkirmi inkirmi əlləşir. 100% əlləşir. Çünkü onun atasını burada mən dəfələrini demişim. Deyəsən hələ ayılmayıblar. Ərizdəki sənədləri ve informasiyaları saxlamayın, yayın. Birazdan onlara ikisə lazım olmayacaq. Onlara deyib ki, belə belə. Yəni o şikayet eləməyin. Oğlunuz hal-hazırda xidmətdədir. Şikayet eləməyin oğlunuz haqqında. Bir şey verin. Olan olubdur artıq, hər bir şey yaxşı olacaq. Heç kimdən heç nə şikayet eləməyin. Ondan sonra mənim raportumu yazdılar, Məni xidmətə uyğunsuzluq kimi çıxartdılar. Gəldilər dədəm anama dedilər ki, şikayet eləməyin. Dədə anan nə dedi? Şikayeti dayandırdınız mı? Dayandırdınız mı? Sən işdən çıxartdılar. Dayandırmadınız mı işdən çıxartdılar? Şikayetimizi ücü avtomatik olarak şikayeti dayandırdılar. Şikayeti dayandırdılar. Artık heç bir şikayetimiz olunmadı. Yaxşı, şikayeti dayandırdınız mı? Sən işdən ne çıxartdılar? İndi bildiniz ki, niyə çox adamlar hələ də danışmırlar? Hələ də çox adam ayırmıyor. Belki demək danışmaq lazımdır. Adamları əsən vətənlər. Bula görün nə qədər, bilməyəm, bula kivar xanlıdır bu ölkədə. Biz özümüzü millet olarak kişi kimi göstermemişik deyə bu günə qədər. Onu bizim belə rəftar edəməyi, belə də adal hesab eləyirlər. Biz özümüzün kişi olduğumuzu göstermeliyik bunlara. Biz sifətimizi göstermeliyik. Kişi sifətimizi, qiriyyətli sifətimizi. Adam döyüb öldürür, zorluyor. Sonra gəlir evə, evinə, birbaşa evinə gəlir. Dədəsinin arasında xox gəlir ki, sən şikayet yazma. Adam da yazmır. Su işten çıxadırlar adamı. Adam işsizdir. Ailəsini doğrular bilmir. Minlərlə adamı bu hala sarıblar. Döyürlər, öldürürlər, zorluyurlar, nə bilim, baş it oynatırlar, yarımcan edirlər, xədim edirlər, sonsuzlaşdırırlar. Sonra deyirlər ki, ey, bax ha, danışarsan, adamla danışmırlar. Şükür Allah'ın böyüklüğünə ki, bu 6-7 aylık bizim bu prosesdə görün kimlər, yüzlərlə adam qalxdı ayağa. Hələ darı gəri, deyən bana çatdıra bilmirik. Oyanış başlayıb artıq. Amma mənim üçün maraqlıdır, mənim millətim. Nə zaman bu hala düşdü? Bax, görürsünüz də Nemət Məhrəmov, maşallah, sağlam oğlandı. Mən özünün danışında bunu demədim. İndi deyirəm, o bizi eşidir. Mən onu çox istəyirəm. O çox yaxşı oğlandı. Çox kişi adamdı. Xarakterinə görə. Amma mənim üçün bir şey çatmır ki, bu gədə Səmidli Babək. Bu cinayətkar alsaq, bu inkirmi-inkirmi dəqiqələrin altında olan qapazaltı durub gəlir bunun evinə, yaşadığı evə. Məhləsini. Mən şəxsən fikirləşirəm, mən o saatim Babə Səmidli mənim evinə sağ qaydardım. Mənə çatmır bu şeylər. Mən açığı deyim sizə, millətimi bəzən tanıya bilməm. Bu nə xarakterdir belə? Döydüyü bəs deyil. Hələ gəlir, xox gəlir ki, dədəsdən anasına. Baxın, şikayət yazmayın. Dədə anan şikayət yazmır və bu işləndə çıxadırlar. Siz bunu necə başa düşürsünüz? Diqqətən izləyin. Rötçmədim. Mən işdən avtomatik olaraq çıxartdılar. Bax, onda şikayəti dayandırdınız dedim. Niyə dayandırdınız şikayəti? Şikayəti dayandırdı çünki dedi ki, şikayət eləmədi. Artıq şikayət eləsən, sən oğlun xidmətdədir, sənin oğlun çıxıs olacaq. Eşidiniz? Bax, mən bu cavabı aramaq üçün bura yığıldım Nemət bəyinə. Uşaq biraz yaddaşında hamısı olduğu üçün problem var. Həyəcanlıdır. Biraz indi mənlə danışanda biraz sıxılır, neyini mən başa düşürəm. Bəzən də üstünə hesslənirəm, çalışıram ki, o stresi aradan qaldıram, neyiniyəm. Amma adam fikrini formalaşıb deyə bilmir. Bu da o işkəncənin nəticəsidir. Və nəhayət əsəm vətənlə aydın olur ki, bu binamız gədələr döyüb öldürdüyü adamları gəb evlərinə həm də xox gəlirlər ki, bax, şikayət yazsan, sənin oğru öldürəcək orada. Baxın, xidmətdə də axı, yazıq atana ne inəsin? Qorxduqlarına görə, vahimiyyə saldıqlarına görə atana yazmaqdan şikayətlər imtina edirlər. Bugün hələ də bir çoxun xəbəri yoxdur ki, burada nə proses gedir, azar verilmdir, nələrin üstü asılıbdır. Hələ də bir çoxu həmin hədə qorxunun nəticəsində susurlar. Xahiş edirəm hamımızdan, kimi tanıyırsa kömək edin. O adamlara psixoloji dəstək lazımdır. O adamlara psixoloji kömək lazımdır. Onları inandırmaq lazımdır ki, qorxmayın. Artıq o dövran deyil. Azərbaycan xalqısının arxanızdadır. Bunların nəslini kəsəcək bir-bir.
Bu alçaq adamlar kimin barmağı var ha bu işdə? Mənim xalqıma, millətimə qarşı bu oyunu aparıblar. Bir tapıb ilanın deşiyinə də olsa tapıb cəzalandıracaq hamısını. Belə qalmayacaq. Ya qanunla, ya qeyri-qanuni yolla, qisasla. Bax deyirəm buradan. Ya qanunla bunlar cəzalandırılmalıdır, ya da dinimizə görə. Şəxsi olaraq. Bunun başqa yolu yoxdur. Adam namusu o namus gəlir ki evinə, İlan bəy, işləyirsiniz, gəlir evində xox gəlir ki, nemətli atarasına ki, yazsaz uşağınızın vəziyyətini öldürəcək onu. O da imtinal yazmaqdır. Baxın. Təminli Babək dedi ki, şikayət eləməsin heç kimin. Ondan sonra neçə gün keçdi, mənə xidmətdən uzaqlaşdırdılar. Xidmətə uyğunsuzluq kimi mənə xidmətdən uzaqlaşdırdılar. Mən deyirəm ki, bu insan Təminli Babək yaxınlaşdı Tovuz rayonu. Tovuz rayonunda atamı, anamı çağırdırdı. Söhbət elədilər. Dedilər ki, siz çox şikayət edirsiniz. Bu haqda. Bu haqda çalışın, şikayət eləməyin. Əgər oğlunuzun sağ salamat qalmağını istəyirsə, siz şikayət eləməyin. Eşidiniz? Allahınıza min şükür edin ki, sizin oğlunuz salamatdır. Artıq mənim atamın, anamın gözü qorxdu. Heç bir yerə şikayət eləmədik. Deməli, dedilər ki, sağ salamat qalmasını istəyirsiniz, şikayət eləməyin. Yoxsa işdə qalmasını istəyirsiniz, şikayət eləməyin. Sağ salamat qalmasını istəyirsinizsə şikayət eləməyin. Və bu insan da artıq yani bir belə əzab vəziyyətə dözübdür. Yani hədələdi, deməli hədə qorxu gəlir sənə tanına valideynlərə. Hədə qorxu gəlir. Də mən onu demək istəyirəm sizə. İşdə məni çıxartdılar. Şikayəti də davam eləmədiniz, eləmi? Şikayət davam elədik. Yenə heç buraxılmadı bir şey olmadı. Prokurorluğa yazdığınız ərizələrə nə cavab verib sizə? Bizə demək olar ki, heç bir cavab gəlmir. Yaxşı, sonda sizi zərə çəkmiş kimi tanıyıblar mı bugünə qədər? Bəli, bəli, məhkəməmiz olub. Nə məhkəmə? O, məhkəmə olubdur, məhkəmədə məni çağırıblar. Kimin məhkəməsi olub, hara çağırıblar, niyə çağırıb, kim çağırıb? Şeylərin məhkəməsi olubdur. Bizi döyən şəxslərin məhkəmələri olubdur. Kimin? Bizə işgəncə Cabirin məhkəməsi olubdur. Cümşidin məhkəməsi olubdur. Ondan sonra Leytan Mikail Ursulanın məhkəməsi olubdur. Bunların məhkəmələrində yəni bizdən o işlərdə sizin zərə çəkmiş kimi tanınmanız barədə qərar var mı əlinizdə? Xeyr, yox. Niyə yoxdur? Heç nə vermiyibdən sizə. Sizə o işin müstəntifi kimi idi o işi aparan? O Cabir Gin işini kimi aparıb? Cabir Gin işini aparan xatırlamıyorum. Xatırlamırsan. Üzr istəyirəm, sizə yazıda bir şey sağdım, Milan bəy. Xatırlayırsınız. Babu, Nemət bəy mənlə danışanda Hikmət Həsən onunla görüşü, onun yanına gətdilər, neynədilər. Orada tam danışa bilmir, deyə bilmir. Xatırlısın mı ki, orada onu da sual verdim ki, Hikmət neynədir axı? Elə dedi ki, Hikmətlə danışdıq, Cabir mənə vurdu, yıxdı, belə əzdilər, neynədir? Xatırlısın mı? Hikmət, onu da soruşuram, Hikmət neynədir axı? Generalın gözünün qabağında necə ola bilir, deyə bilmir sözünü. Amma Elçin Əliyev zəng eləyib, səsi ver deyə biz efirə. Elçin Əliyev zəngib danışanda orada yadına hər şey düşür. Başlayır Elçin üzünə demək ki, Hikmət özü mənə döyüb. Hikmətin gözünün qabağında mənə burada yıxdı ona ayaqladı. Hikmət dedi ki, aparın bunu işkəncəyə. Axırda orada Elçin deyir ki, sən yalan danış. Orada bir yədə əla bir söhüş söhür. Ondan sonra Elçin dərsini alır, başlayır dut adı verməyə. Maraqlıdır ki, Elçin Əliyev həm bunu döyənlərdən olubdur. Həm də müstəntiq deyil ki, Əliyev, ümumiyyətlə, bu neymətlə bağlı olan məsələlərdə maraqlı məqamlar həddindən artıq çoxdur. O, hətta o, sən şübhələşirsə qarşımsan. İlhan bəy, bu Elçin, o müstəndik Elçin deyil. Bilirəm də, yəni deyirəm, həm döyəndə Elçin Əliyev olub. Hə, adaşlar. Müstəndik Elçin Əliyev olub. Hə, elən. Bəli, davam edəyək. Səni ilk dəfə Cabir Gin işi ilə bağlı kim və hara dindirib, zərə çəkmiş kimi? Məni Cabir tutulmamışdan qabaq Şöhrət Qəhrəmanov dindirdi, yəni Bakıda. Müstəntik. Qalın ayətlərdə müstəntik, bəli. Sənə dindirəndə dedi ki, mən səni dindirirəm.
Çünki məni döyən şəxsləri, yəni mən orada şikayət eləmişdim, şikayətimi bildirdiyim üçün, məni Cabirlə məni üzləşdirmişdi orada. Məni döydüyünü heç boynuna almadı, dedi ki, mən eləməmişəm, belə bir şey olmayıb. Sonra ərizə şəklində şikayət eləmişəm Qurban bəyə. Yəni onun heç birinə baxmayıblar. Əvvəl Cabir gəldi. Nəsə fragment kəsildi. Bizə işgəncə verilən vaxtı, elə bir ki, həmən vaxtı üzləşmişəm o insanla. Başqa nə şikayət edirdin, anlamadım sən. Deyibsən ki, məni döyüblər, işgəncə verilər, adamı tutublar, səni də dindiriblər. Daha sən nə şikayət edibsən ki, deyirsən, mənə cavab verməyiblər. Gizir Hacıyevə şikayət edilmişəm. Gizir Hacıyev bizi döyən şəxslərdən biri idi. Yəni, o insan əl tutulmuyubdu. Yəni, əlini qolunu sallayıb, rahat çöldə hərlənirdi. Aha, deməli, şikayət, diqqətlə qulağa solun. Deməli, sənin demək istəyirsən ki, sənin şikayətinə tam hər tərəfli tam və obyektiv baxılmayıb. Bu bir. İkincisi, sən o Şöhrət Qəhrəmanov dediyin adam dindirəndə sənə dedi ki, mən zərə çəkmiş kimi də dindirirəm, ya şah kimi dindirirəm? Zərə çəkmiş kimi də, yəni bizi Ay, sağ ol. Özür istəyirəm, İlham, eşitdiniz də o işgəncə verəndən bir adını saydı, dedi ki, mən şikayət eləmişəm, onu tutmadılar. Hacıyev Rəşad. Bəli. Əslən vətənlər. İşgəncə görən, ona işgəncə verən adın deyir, soyadın deyir. Baş prokuror Kamran Əliyev durub bəyanat verir ki, o vaxt işə baxılıb, konkret qərarlar qəbul olunub. Siz də başa düşdürüz. Bu baş prokurorun ağlı yerindədir. Bu qədər adam şahid var. Adam deyir, mənə döyən filankı da işlədir. Mənə döydürən də işlədir. Mənə döydürənə general verimsiz, vəzifə verimsiz. Bu nə dövlətdə, bu nə hakimiyyətdir? Bu necə ola bilər? Başa düşə bilmirəm mən. Bu necə ola bilər? Hamısı gəzir, mükafatlandırılır. Baş prokuror Kamran deyir ki, hər şey həll olub. Təbii ki, onun da ağzından baxır, ondan qabaq hərbi prokuror cinayətkar xanlar deyir ki, bu nağıl danışırlar. Biz yəni nağıl danışırlar. Tərəsməyin kimin nağıllar aləmində olduğunu birazdan bütün dünyə görəcək. Dünyə görə, onlar döydüyünə görə məni yəni elə dindirir. İndi qulaq as. Müstəntiq səni mütləq zərə çəkmiş kimi tanımalıdır ki, əvvəl qərarla. Buna deyilir, zərə çəkmiş kimi tanınma barədə qərar. Ki, sonra səni zərə çəkmiş kimi tanısın. Və o qərarın surəsini sənə verməlidir ki, sən sonra gedib dövləti verirsən məhkəməyə, istintaq orqanlarının sənə vurduğu ziyana görə yüz minlərlə kompensasiya tələb eləyəsən. Əlində belə bir qərar varmı ki, zərə çəkmiş kimi tanımaq haqqında qərar? Yox, mənə heç bir qərar vermişdir. Müstəntiq sənin hüquqlarını izlədim ki, zərə çəkmiş kimi sənin hansı hüquqların var, bundan sonra gedib məhkəmə verib, kompensasiya tələb eləyə bilərsən və s. Bunu dedin mi? Heç nə Yaxşı, sən özün sonra öz təşəbbüsü ilə vəkil tutub, şikayət eləmirsən mi? Ən azı heç olmasa kompensasiya tələbi ilə bağlı, sənə işgəncə verənlərin hamısının cinayət məsuliyyətinə cəlb edilməməsi ilə bağlı əlavə şikayətlər vermirsən mi prokurorluq orqanlarına, baş prokurorluğa, sonra məhkəmə orqanlarında mülki iş qaldırmırsan mı? Xeyr, heç birini qaldırmıyorum. Niyə? Qaldırmamışam. O qaldıra, biz sizə köməkləyəcəyik, narahat olma. İlham Aslan, onun əlaqə saxlayarsan, İlham bəy sizə bütün köməkləri göstərəcək, darıxmayın. Gəldik sonrakı mərhəliyə. O iş qutardı, neçə illərcə hamı susursunuz, gözləyirsiniz. Azərfirdimdə 5 martdan biz bu məsələləri müzakirə etməyə başlamışıq. Sən indi peyda olmuşsan, çıxmışsan ortalığa. Niyə? Bu 5 ayda niyə susursan oğlum? Verişlərinizə baxırdım, amma çıxmırdım verişə. Niyə? Amma sizi izləyirəm. Nəlim, bəzi səbəblər var. Ən çox, yəni, mənim qardaşıma görə susmuşam. Nə, hansı qardaş? Nə olur qardaşı o? Mənim qardaşım ərbiçi də ona görə. Sənin qardaşın ərbiçi deyə səni döyüb öldürb, səni alçalda bilərlər, eləmi? Sənin həyat yoldaşını, balalarını təhqir edə bilərlər, eləmi? Sənin valideynlərini təhqir edə bilərlər, eləmi? Sən deməli, qardaşın vəzifəsinə görə haqqı deməkdən
gizlənmirsən də, haqqı demədən çəkinirsən, elə mi? 5 aydır. Mən çox, yəni qardaşıma görə məsusmuşam. Mən çox şikayət edilmişəm. Yəni, mən atam, anam deyib ki, yəni səbirli ol qardaşıma görə. Yəni, ona görə mən neçə vaxt amma izləyirəm sizi. Bəs qardaşın nə deyir? Qardaşın sənə demir ki, ya qardaş, qeyrətin olsun, get şikayət elə, get intiqamı qisası al, səni alçaldıb təhqir edənlərdən bir qisas almalıyıq. Mən istəyirəm bu barədə, İlham bəy, sizdə bir fikir bildirəsiniz, tamaşaçılarımızdan. Xüsusilə Facebookda bizi izləyənlər, aradasa 700 ədə paylaşım eləmişsiniz, paylaşımı çox eləmək lazımdır. Amma mən istəyirəm, soruşam sizdən. Bu əxlaq bizdə hardandır? Çox istəyirəm, hər biriniz düşünəsiniz. Və mənim qardaşıma işgəncə verib və başına boyun açıblar. Mən də ya polisdə işləyirəm, ya hərbidə işləyirəm. Və mən qardaşıma deyirəm ki, danışma. Haqqını tələb eləmə. Mənim atam ona mənə deyir ki, qardaşını da işdən çıxararlar, haqqını tələb eləmə. Nə deməkdir bu? İlham bəy, bunun səbəbi nədir sizcə? Qurban bəy, bu vəziyyətə qiymət vermək, bizim bu xalqımızın bu mənəvi psixoloji durumuna qiymət vermək mənim üçün çox ağırdır, açığı istəyirəm. Bunu mən deyə bilməyəcəm açığı. Bu, çünki artıq neçənci dəfədir bu təkrar olunur bizim efirlərdə. Hazırda da var, zərər çəkənlərimiz var ki, qardaşım biri işləyir, biri də zərər çəkəndir. Amma baxmayaraq ki, o qardaş özü də zərər çəkəndir. Amma belə bir, bilmirəm, bu ailə tərbiyyəsidirmi, bu ailə əxlaqıdırmı, nədirsə, bilmirəm, bu çətindir buna. Əslində demək olar, açıq şəkildə demək olar ki, bu bir bilirsən nətərdir. Bu elə bir insanlarımızın, bax, bu xüsusilə bu ailə içində ki, ya sən səsini çıxartma, səsini çıxardarsan, qardaş, bər buyurun. Bizdə deməli, Lerikdən bir qardaşımız zəng eləyibdir, deyib, mən onun səbəbini demək istəyirəm. Buyurun, efirdəsiniz. Mən bilirsiniz nəcədir səbəb, çünki o hərbiyə düzələnlər arası 5 min, 10 min verib, işə düzəliblər, o pul batmasın deyə ona görə səbəb budur. Başqa səbəb yoxdur. Pul batmasın deyə namusun qanın batmalıdır? Budur da, bu, reallıq budur Azərbaycanda. Yox, mən sizinlə müraqlaşa bilmərəm. İnanmıram ki, ola görədir, yox. Deyəcəm mənim səbəbini. İlham bəy, mən deyə bilirəm, qurban bəy, mən deyə bilərəm. Mən o gündə hərbiçilərlə bağlı dedim, baxdım ki, Elnur bəyin biraz xətrinə, mən sonra üzr istədim. Mən deyə bilərəm, açıq da, aşkar da, belə, amma bu, o nətər deyərlər, o xəlq, elə, xalqımın o qəlbinə toxunmaq mı deyim, nəsə ağır gələcək mənə. Mənim həqiqətən bunu ifadə eləmək çox ağırdır, ona görə də... Deyin, nə bildici deyin. Deməliyik ki, bu xalq başa düşməlidir ki, bəli, bax o namus məsələsi ki, var, siz deyiniz, onu birinci cərgədə qoymaq lazımdır ki, deməli, sən, mən, bu namusumu, mənim namusuma təcavüz olunubdur, mən namusumu qorumamaq, qoyuram bir tərəfə bu məsələni, mən hansısa qardaşımın və yaxud qohumumun hansısa bir işdə, bir vəzifədə işləməyini, amanda onu çıxardarlar. Bu bir bədbəxtçilikdir, Qurban bəy. Bu, bəlkə də mən sizə deyim ki, bizim xalqımızın ayağına yazılası ən alçaq şərəfsiz bir xasiyyət xüsusiyyətdir ki, bu xalqımızın bir çoxu kütləvi şəkildə bu xislətini daşıyırlar. Buna görə də... Səbəbi nədir? Qurban bəy, səbəbi nədir? Deyirəm ki, bu əxlaq bizdə haradan peyda olub, bunun səbəbi nədir ki... Bizim xalqımız belə düşünürüzdə ki, 90%-i bu vəziyyətdədir. Hətta bilirsiniz də, Sevinç Babazadənin, əsən vətənilər, onu da yeri gəlmişdən deyim ki, Sevinç Babazadəni bizim efirdə danışandan sonra müdürü çağırıb işdən qovub. Səsini deyib qoydu qab ortalığa ki, bu sənsən, hə, çıx get. Baxın, ha, iki uşağı ilə atıb bayra get, açıdan öyə. Belə kişilər də var, dırnaqarat kişilər. Burada da mən müraciət edirəm, Azərbaycanda əgər İş adamlarının arasında kişi varıbsa, Sevinç Babazadiyə bir iş təklif edin, uşaqların saxlanmalıdır. Qadındır, cavan gəlindir. Tikintidə də, suvaq vurma, hörcüdə də işləməyə razıdır.
O bizim kadındı, bu bizim kızımızdı. Sevinç Babazade o vakit hatırda gelir mi? Danışanda dedi ki, benimle söhbətində, hala çok şey efre vermedi, utanırdı yazık. Onun da valideynleri. O özü korkurdu ki, bir de mənə görə valideynlerimi incidirlər. Mən başa düşə bilmirdim. Hatta Təbriz Babazade buradan salamlayıram. Təbriz Babazadənin atası keçmiş polis olub. Keçmiş polis deyilmiş ki, yox, danışmayın bu arada, ayıb olar mənim üçün. Oğlunun, mən Filipleri yanımızdan evi yazıq Təbriz'i. Təbriz indi çıxıb azalıqdadır, bugün sabah çıxıb efirəc qonaq olmalıdır. Bax, ne dədə deyil ki, mənim adıma görə danışmayın. Bunun ailəsində, əslən vətəndə, dədə, qardaş, müdafiə eləmirlər ki, Təbriz'i, şikayet eləmirlər ki, bizdən nəsən başqa olar. Bunun səbəbi nədir? Mən istəyirəm, xalqımının mahiyyətini bilsin. Ne ki, nə baş verir ki, insan niyə bu kadar düşməlidir? İşte, mənim şəxsən ailəmdə bir şey olsa, və Cəlal müəllimin oğlanları, biz 10 uşağı, 5 bacı, 5 qardaşıq da, Allah eləməsin, birinin başına belə bir şey gəlsin. Və mənim qardaşım nəyəm vəzifədə olsun, nəyəm mən vəzifədə olum. Susaram mənim. Mənim tayfamda, nəslimdə belə şey ola bilməz. Qətiyyən. Qəti ola bilməz, deyil bu şey. Ki, gəlsin bir kardeş desin ki, sana mən vəzifədəyəm, sən haqqı tələb eləmə. Belə şey yoxdur. Əksinə, kardeş də vəzifədə tüpürər, bütün nəsildə hər şeyə tüpürər, haqqı bərpa eləmək üçün hər şeyə gedərik biz. Başa düşünə məni. Mənim millətim formalaşmalıdır. Belə millət ola bilməz. Bu əxlaqsızlıqdır, olmaz belə. Bunun səbəbi mənə lazımdır. Səbəbi. İstəyirəm, xalqın səbəbi bilsin. O səbəb bilinməsə, bizim bu xarakterimizə oturdulan, çöktürülən bu hərəkət ki var ha, bu alçaq hərəkətdir bu hərəkət. Adamlar öz nəsil deyil çoxun. Bu davam edəcəkdir. Səbəb. Səbəbi bilən var yoxsa yox? Rüfət Rəsulov, vay sənin mənim dilinə qurban, sənin bunu sözü yazan barmaqlarına qurban, Rüfət Rəsulov. Ya görürsünüz? İlanmasan o. Görürsən, səbəb nədir? Görürsünüz dostlar. Başka bir səbəbdə yazan var deyəsən, deyən görürüm. Yox, Rəfail İbrahimov yazdı ki, milləti qıramaq olmaz, az qalmaqdan qorxurlar. Qətiyyən. Bizim xalqın, məhz bizim sözümüzdür, az o kişi ol. Az o kişi ol, qətiyyən. Aclıqdan ya da duda qalsın, bir şey olmur. Burada başka bir şey var, deyəcəm, onun əsas səbəbi aclıq deyil. Hər sən ikisi deyən kimi, əsas səbəb həm də aclıq doğurur deyə, o səbəb başka şeydir. Rüfət bəy deyib, əsas məsələsini, heydərizm, bəli, heydərizm. Yardımcı, bəli. Yardım, kömək. Adamlar işsiz qalmaqdan qorxur, fikir verin, işdən çıxarılan bəzi hərbçilər geri işə qaytarılmaq barədə şikayət edir. Təbii, təbii, bəli. Hətta bəzi geri qaydanlar da var. Mən onu bilirəm. Qayıtsını. İndi icazə verin, mən deyim. Mən başa düşdüyümü deyim. Təbii ki, mənim sözüm Quran ayəsində deyil. Səhv də ola bilər. Amma mən bir hüquqşünas kimi bunun səbəbini çox araşdırmışam. Və gəlib əsən vətənilər nəhayət o nəticə çatmışam ki, istənilən ölkədə, istənilən dövlətdə bizdəki kimi qeyri-müəyyənli mühiti, hüquqi ne deyim de, müdafiəsizlik, məhkəmə polis müdafiəsizliyi mühiti yarat, istənilən toplum belə olacaq. İstənilən, Alman da, İngiliz də, Fransız da. Vətəndaşın qanuna, qanunsuzluğa, hüquqa, dövlətə inamı etibarı yoxdur. Qardaş məsələn ata bilir ki, bu oğluna görə o bir oğlunu işdən çıxarsalar, o bir oğlunu xilas edə bilməyəcək. Fikim satır. Ona görə də mən Nemətin atanasını qınaya bilmirəm. Heç birisi qınaya bilmirəm. Baxmayaraq ki, elə bir qınallası, elə bir alçaq, belə xasiyyətdir ki bu. Mən Azərbaycanı ki bu tanıram, iyrənirəm özümə ki mən də Azərbaycanlı ya. Mən də beləyəm. Mən ola bilərəm belə görəsən. Qardaşım Sərdar Cəlaloğlu nəbz ediblər. Mən də vəzifədəyəm. Mən vəzifədə qovularam deyə mən qardaşımın haqqına necə imtina edə bilərəm? Başa düşünürsünüz, belə şey mümkün deyil. Niyə belədir bu? Bu o halda əmələ gəlir ki insan kütlədə, kütlə psixologiyasında, toplumda. Toplum zaman zaman, özdə bu uzun müddətə oturdular. Hayır, bilə bir gün, 5 gün, 10 il, 2 zadı deyil. 200 ildir çarın vaxtından və son 50 ildir də xüsusilə.
Son 30 ildə isə ümumiyyətlə Azərbaycan halkı başa düşür ki, qanun manı yoxdur ölkədə. Bu tərtər hadisələr nəyə subut edir? Üstü qanun yoxdur. Yazarında qınıyam. Deyək ki, bir, o atan bir oğlu ölüb. Bir oğlun başında bu oyunu açıblar. Ata başa düşür ki, ana başa düşür ki, dövlət yoxdur deyə onun ikinci oğlunda başlı bu oynasa bilərlər. İşini çıxararlar, zorlayarlar, lob soxarlar, hər şey edə bilərlər. İkinci oğlunu da qurban verməsin deyə birinci oğlun haqlarını qurban verir. Onsuz da onun başına bu iş gəlib. Budur psixoloji, bu, səbəb budur. Dövlət yoxdur Azərbaycanda hakimiyyət. Yəni, hüquqi müdafiə yoxdur deyə, dövlət yoxdur deyə Azərbaycanda banladı bu. Bu cinayət təşkilatdır. Ona görə insanların çubara. Biz əgər bu millətə normal şərait yaratsaq, İlham bəy, normal şərait, yəni hüququn adilliyini biz təmin edəsək və inşallah onu eləyəcəyik, hər bir vətəndaş bilsə ki, atana bilsə ki, o bir dənə ərzə yazsa, qanun deyək ki, mütləq icra olunacaqdır və onun oğlunu, vəzifədə olan oğlunu heç bir şeyə görə qanunsuz təqib edə bilməzlər, o, öbürsü oğlunu haqqını tələb edəcək. Amma bizdə bu yoxdur axı. O, valideyn mənə necə qınayım? Valideyn görür ki, yoxdur da, açıq şəkildə adamı lobluyub, öldürüblər, zorlayıblar. Azərbaycan bayrağının üstündə adamı zorlayırlar. Şəkil gətirib, biz onu gətirib qoyurlar, İlham Əliyevin, prezidentin qabağına, o da oturub arvadı ilə baxır, başa düşürsünüz nə deməkdir bu? Bundan sonra bu valideyn niyə nəsin, İlham bəy? Necə deməsin? Nətəyə qorxmasın? Bu məsələ budur, istəyirəm ki, hamı bilsin, mənim xalqım qorxaqsa deyil, mənim xalqım əxlaqından, əqidəsindən keçən deyil, namusundan, ləyəqətdən keçən deyil, amma bunu elə bir hala xüsus mexanizmlərə salıblar ki, millət deyil, müəyyən vəziyyətdədir. Hüquqi müdafiə yoxdur bu ölkədə, məhkəməsi yox, polisi yox, prokuroru yox, ona görə bu gündəyik. Aydındır mı? Doğru, Qurban bəy, sizinlə razılaşırıq, amma bir validə ana nümunəsi də var, bunu da unutmayaq, gəlin. Validə ananın da çox yüksək vəzifədə işləyən qohumları, ödə yaxın qohumları olublar, amma onu durdura bilməyiblər. Bu nümunədə var, ona görə də... Durdura bilməyiblər, İlham bəy, siz bilirsiniz mi validə ananın həyat yoldaşı, qaynarı, bütün qohumları atıb, bunu bilirsiniz yoxsa yox? Bəli, bəli. Əkdir. Və indi adafidim olmasaydı, validə xanım 4 il danışırlar da, 4 il danışır da səsi tərtərdən oyuna çıxmırdı. Yəni, küçdən televiziya, o reklam xatirində, hə, onu ağlat, bunu qışqırt, gətir, elə və elə və sonra tutadı, yetdi. İndi bütün dünya bunu bilir. Yaxşı biz olmasaydıq. Bax, şəxsən siz İlham Aslan olmasaydı, Ərəstun Oruçlu olmasaydı, Oxtay Gülaliyev olmasaydı, adafidim ailəsi olmasaydı. Validə xanım nə vaxta qədər bunu aparadid və nəticəsi nə olacaqdı? Heç nə? Doğru. Heç nə? Heç nə? Günlərin bir günü Vahidə xanımı da haradasa ölü tapacaqdılar ki, ya maşın vurdu, ya ürək partladı, ölü qutadı, getdi, bitdi. Bu, xalqa, topluma, psixologiyasına daha ağır təsir edəcəkdi. Məsələ bundadır. Ona görə mən nəhəsən vətənilər, hamımızdan xarş edirəm. Bu məsələdə yumruq kimi durmaq lazımdır. Sona qədər cinayətkarların baş əzləcək hamısının özdə. İlham Əliyev eləcək, İlham Əliyevlə baş əzləcək önəm bir yerdə. Bunu hamı bilsin, hamı oraya düşsün. Burada ya bu cinayət üstü açılacaq, bunu İlham Əliyev eləcəksə, xalq ona dəstək verəcək. İlham Əliyev cinayətkarları qoruyacaqsa, o deməkdir ki, bu da cinayətkardır, bu da eyni niyyətin içindədir. İlham Əliyev özü və ailəsi də bu cinayətkarların bir yerdə mütləq məhkum olunur, cəzalandırılacaqlar. Bunun bir başqa yolu yox. Hamı bunu bilsin. Mən şəxsən bu xalqımın başda gətirilən bu müsibətə görə heç kəsi, amma heç kəsi bağışlaya bilmərəm, bağışlamayacağım. Siz də bilirəm ki, hamırız məndən şəhəriyiz bu məsələdə. Ona görə ürəkliyəm. Ona görə arxalıyam. Arxamda sizi görürəm. Xalqımı görürəm. Bu məsələdə qələbə bizləndir. Çünki haqq yolundayıq. Allah da bizləndir, Allah bizə yetər. İzləyək tutaraq onu. Qardaşı nə deyir? Deyir ki, mənim işimə görə sənin haqqın tapdalansa da olar? Yox, o mənə çox deyir ki, get şikayət elə, prost mən eləmədim. Qardaşın nə deyir şikayət? Narahat olmayın, narahat olmayın. Haqq yerini tapacaq tezliyinə. Yaxşı, biz sizin son vaxtlar başladınız danışmağa, İlham Aslanoğlu ilə əlaqə saxladınız, validə xarımazan gelədiniz. Bu MTM məsələsində baş verdi, dünənlərə nə olub sizdə? Bunun ətrafı danış, xalq eşitsin. Dünən bizdə, Qurban müəllim, mən elə yatmışdım
evdə idim. Mənə zəng gəldi. Bir nəfər mənə zəng elədi. 2-3 dəfə zəng elədi mənə. 13-20 idi deyəsən. Açdım, danışdım bu insanla. Bu dedi ki, plan adamdır, Milli Təhlükəsizlik Nazirliyindən. Görüşə bilərikmi? Dedim, siz kimsiniz, nəsiniz, nə üçün mən axtarırsınız? Dedi ki, belə-belə. Üzr istəyirəm, o nömrəsi düşdü də sənə, mənə dedi, dünən mənə dediyin nömrədir, eləmi? Bəli, sizə verdiyim nömrə o nömrədir. Siz kimsiniz, nəsiniz? Bu insan dedi ki, telefon məsələsi deyil, telefon məsələsi deyil. Gələrsən, ya rayonda görüşərik, ya da ki, hara desən, ora gələrəm mən. Dedim, problem yoxdur, mən hara desəz, ora gələrəm. Mən sözün açığı ora getdim, amma mənə bir zəng gəldi ki, sən ora getmə də, yəni qoy onlar sən istədiyin yerə gör gəlirsə, sən el elə. Mən bu insanları çağırdırdım emnizə. Dedim, gəlin, 3 nəfər idi. Bunlar gəldi, 3 nəfər, oturduq, bir yarım saat bu adamlarla söhbət elədik. Bu insan mənə vəsiqəsini göstərdi. Biri vəsiqəsini göstərdi. Bir də ki, yəni açmaq istəmədi də, yəni içində. Dedim ki, yəni bu hər yerdə almaq olar da vəsiqənin üzünü. Dedi, ki məxfi dedi. Dedim, ki məxfi olsa belə, mənim dalımla gəlmişsənsə, onu açıb mənə göstərməlisən də, mən bilməliyim ki, nəsə dedi. Nəsə, obisi hündürboy oğlan, keçəl oğlan, bu açdı göstərdi, başlayıb. Açdı göstərdi, dedi ki, qardaş, bax, budur, gəlmişəm. Bakıdan gəlmişəm, sənin üçün gəlmişəm. Dedim ki, niyə bugün gəlmişsən də? 4 aydı, 4 ildə haradaydı siz? Niyə İminovoy bugün gəlmişsiniz? Dedi ki, mənə rəislərim indi əmr verirdi. İndi də gəlmişəm sizi axtarmağa da, sizlə danışmağa. Dedim, Allah yaxşı. Nə istəyirsiniz məndən, nə bilmək istəyirsiniz? Dostlar, bizim bu söhbətimiz bir ay bundan qabaq olub, ha? Onu nəzər alın. Bu insan mənə qayıtdı, dedi ki, Neymət, mən sənlə açıq danışacağım. Dedim, açıq danış, məndən nə lazımdırsa açıq deyəcəm sizə. Bu mənə qayıt dedi ki, bizim əlimizdə olan ermənilər var. Ona görə biz araşdırma aparırıq. Belə tanıdığın adamlar var mı, onlara işləyən adamlar var mı, bildiyin adamlar var mı? Dedim ki, yox, mən heç kim tanımıram, heç kim də bilmirəm də. Yalandan nə deyə bilərəm ki, sizə? Bu insan mənə normal şəkildə mənə başa düşdü, mənə artıq əskiyə heç nə demədi. Dedi ki, bəs neynirsən, nə ağrısan, tutulmuşsan, elləmişsən, bir belə şikəncə almışsan, neynəməksin? Dedim, şikayət edirəm mən üstək. Şikayətimi bildirirəm. Mənə qayıtdı, dedi ki, səni döyən adamları sən tanıyırsan. Dedim, hər birini mən tanıyıram. Məni döyən şəxslərin hər birini dedim, mən tanıyıram. Lazım olan yerlərdə adlarını çəkmişəm. Mən lazım olsa yenidə onların adlarını çəkərəm. Mənə dedi, hardan tanıyırsan? Dedim, mən özüm xüsusi təyinat kəşfiyyat bölündə olmuşam, onlarla bir yerdə olmuşam. Və mənim döyən şəxslərin çoxu maskasını çıxardırdı ki, mənə deyirdi ki, Neymət, mənəm, plan adamam, hər bir şeyi boynuma al. Bunlar mənlə normal söhbət elədi, yarım saat. Çıxdılar, getdilər. Başqa heç nə. Amma bu mənə son bir sözü oldu ki, yəni, çalış şikayətli dayandırma. Bu insan, bu kişi mənə dedi ki, Əcəb bildirsən, haqqın tələb elə. Çalış dayandırma şikayətini. Hə, şikayətini dayandırma, haqqını tələb elə. Bir insan var, deyir, haqqını tələb eləmir, deyir, siz edin, haqqını tələb elə, deyir. Mən sənə nəsə deyə bilmərəm, deyir. Bir şey deyim, onların vəsiqəsində dəqiq nə yazılmışdı, dəqiq oxuduğu nə sözləri idi? Sizə dediyim də, başqa heç nə, çünki bir dənə o idi, başqa heç nə. Yo, dövlət təhlükəsi... Milli Təhlükəsizlik Nazirliyi. Milli Təhlükəsizlik Nazirliyi? Bəli. Elə yazılmışdı üstünə? Bəli. Bizdə axı Milli Təhlükəsizlik Nazirliyi yoxdur. Yoxdur. Bizdə elə idarə yoxdur axı indi. O, bax, elə yazılmışdı. Nə yazılmışdı? O vəsiqəni mən görsəm, yenə də deyərəm. Yo, sən dünənləri danışanda dedin ki, yazılmışdı ki, yox, sən elə demədim Milli Təhlükəsizlik Nazirliyi. Dedin ki, yazılmışdı xidmət idarəsi nə bilim nə? Yox, xidmət idarəsi yox. Milli Təhlükəsizlik Nazirliyi. Azərbaycanda Milli Təhlükəsizlik Nazirliyi var mı? Qırmızı da vəsiqəsi var. Sən dünən ay oğlum, mənə dedin ki,
üstüne yazılmışdı təhlükəsiz dövlət xidmətinə belə bir şey yazılmışdı. Təhlükəsizlik xidməti dedin. Yəni o adamlar, mən o adamları dünən yəni soruşturdum Qurban müəllim. Yəni burdan rayondan bizim tanışlar var. Dedim sizdə belə bir adamlar var mı? Dedi ki, yox bizdə belə bir adamlar yox. Bir dəqiqə. O burada bu gün mənim yanıma adamlar gəlmişdi. Aha. Bu TTX'nin işçiləri gəlmişdi mənim yanıma. Kim işçiləri? 3 nəfər gəldi. TTX Milli Təhlükəsizlik Nazirliyi. Dövlət Təhlükəsizlik Xidməti. Ha, bəli bəli. Eşidirsən? Nə deyirsən? Mən onu bu gün verəcəm efirə. O mən. Etiraz eləmirsiniz? Ha, benim problem yoxdur. Yo yo mən özüm istəyirəm. Çünki tərəzəyim heç nə yoxdur. Mən üçün fərqi yoxdur. Problem yoxdur. TTX nəyə gəlmişdi? Zəif gəlir, Qurban müəllim. Çox zəif. Müəllim, eşidirsiniz mən? Bəli. Bir dəqiqə istəyirsiniz mən həmin adama zəng vurum deyim siz hardan gəlmişsiniz? Hə, zəng elə səsin onda burax efirə mən eşidim oldu. Dənə qardaş, hansı idarədən gəlmişdi dönən mənə deyin görüm. İdarəsinin adı nədir? Zəng elə. Dənə salam, Nazim müəllimdir. Bir dəqiqə siz şey eləməyin. Danış, sən danış, narahat olma. Dostlar, mən özüm burada səsi almışam ki... Oldu qardaş, etsin. Çox sağ ol. Sağ ol. Qarşı tərəfin kimliyi bilinməsin. Həm də yaxşı deyil. Bu adam onun razı olmadan onun səsimizi efirə vermək istəmədi. Çünki o namuslu, təqbəli bir adamdır. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşıdır. Orada danışır, özünü təqdim edir. Deyib, mən falan yerdə işləyirəm. Falan gələ, falan kəsdir. Belə hamısını danışır. Ona görə onun səsini mən orada efirə vermədim. Eşidin oğlum, Dövlət Təhlükəsizlik Xidmətidir, Milli Təhlükəsizlik Nazirliyi deyil. Biz söhbətimizin bu hissəsini, söhbətimizin bu hissəsini efirə verməyəcəyik, oldu mu? Qurban müəllim, bəzi orada şeylər var, yəni çalışın ki, yəni yoluna qoyun da indi... Narahat olma düzələcəkdir. Yəni bu hissəsini verməyəcəyik efirə ki, dedik ki, o adın dedi, özünü təqdim elədi, yəni biləsən ki, Dövlət Təhlükəsizlik Xidməti işləyir artıq. Məşğuldur bu işlə. Başa düşdün məni? Başa düşdün. Mən də əzəm vətənilər, bu Neymət mənim bizim söhbətimizin bu hissəsini bu günə qədər niyə vermirdim ki, bəzilərin duyuq salıb, aradan çıxmadılarını şərait yaratmayaq. Ola bilsin ki, bu gündən etibarən kimlərsə resikanı tərk eləməyə başlasın. Ona görə Dövlət Təhlükəsizlik Xidməti gələk öz işini bərk tutar. Təbrik edirəm. Şadamsan sən oğlum. Möhkəm ol, amma İlham bəylə əlaqə sağla təzili. Məhkəməyə kompensasiyayla bağlı şikayət verilməlidir. O, Qurban müəllim, o verilib, o adam veribdir, tanışlardır, prostu. Mən adını dedim, bilmirəm, tanıdınız, tanımadınız. Valdə xala dedi adam. Rəsul? Hə. Vəkil, Rəsul vəkili deyirsiniz, Rəsul? Bilim, məndən izahat zat götürdü. Birinci məhkəməm oldu, ikinci məhkəməm. Hə, bildim, bildim, bildim. Oldu. Hər halda onların yazdığı ərzəni də hamısı surətlərini baxsın, iləməkdən onu baxsın. Lazım gəlsə, ədəbələr eləyə. Niyə, niyə? Çünki sizə normal kompensasiya ödənməlidir. Heçin, Allah köməkiniz olsun. Oldu. Mən minnətdaram, Neymət bəy. Çox sağ ol, təşəkkürlər. Bu axışda çox ağır bir söhbət oldu. Çalışacaqam ki, biraz orasını kəsək düzəldək. Sağ ol, minnətdarım. Özü o yaxşı bax oğlum, Allah qorusun. Möhkəm olun, hər şey belə olacaqdır. Yetər ki, Valide xanımın ətrafında birləşin. Nasir bəyin ətrafında birləşin. Əl-ələ verin zəyət çəkmişdilər, toparlanın, təşkilatlanın, bir araya gəlin. Tezliklə nəticəni görəcəksiniz, darıxma. İnşallah. Hələli, sağ ol, minnətdarım. Sağ ol.